Azərbaycan xalq artisti Arif Quliyev və xalq şairi Musa Yaqub bu gün koronavirusdan ölüb. Bu barədə onların yaxınları məlumat yayıb. Arif Quliyev Qurd Qapısı qəbristanlığında dəfn edilib. Musa Yaqubun isə İsmayıllıda həyat yoldaşının yanında dəfn ediləcəyi bildirilir. Şuşa şəhəri Azərbaycan mədəniyyət paytaxtı elan edilib. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Ramazan bayramı ilə bağlı bayram namazı mayın 13-də qılınacaq. Bu barədə Qafqaz Müsəlmanları İdarəsinin sədr müavini Fuad Nurullayev bildirib. Azərbaycanda bu gün 722 nəfər koronavirusa yoluxub. 1854 nəfər sağalıb, 15 nəfər ölüb.